Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Ziyalı xanım, publisist, yazar, eyni zamanda vətəndaş cəmiyyətinin fəal nümayəndələrindən olan Mehriban Vəzirdir. Mehriban xanım, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük sizi. Çox xoşdur sizi burada görmək. Təşəkkür edirəm, qarşılıqlıdır. Mehriban xanımla biz bu günlərim cəmiyyətdə ən çox müzakirə olunan mövzular haqqında danışacağıq, gündəmdə olan mövzular haqqında danışacağıq. Mehriban xanım, elə başlayaq. Son iki gündə sosial şəbəkələrdə, elə mediada diqqəti zəbt edən, gündəmdə elə zəbt edən bir məsələ haqqında danışmağa. Planeta Parniz Baku adlı bir teatr var, tanıyırsınız yəqin ki. Bəli. Onların prezidentə müraciətləri var, bax bu çox böyük səs-küyə səbəb olub. Onlar bu dəqiqə şikayətlənirlər prezidentə ki, onlara efir verilmir, onlara kimisə tənqid eləməyə qoymurlar, nazirlər onları hədələyir. Bu televiziyalara buraxmırlar hətta onları və onların şərtlər qoyurlar onların qarşısına ki, siz flankəsi tənqid edəcəksiniz, bizim televiziyamızda onu kəsəcəyik və yaxud da ki, sizi efirə buraxmayacaq. Yəni, zaman-zaman bunlar televiziya işçilərinin, jurnalistlərin, ziyalı insanların dilindən gəlir ki, televiziyalarımız bu vəziyyətdədir. İndi hansısa bir teatr və yaxud da ki, şov biznes nümayəndəsinin dilindən səsləndirilməsi biraz qəribə gəlmir ki, sizə. Bilirsiniz, mən də o müsahibəni oxudum. Qazetlərdə, hətta müstəqil qazetlərdə, yəni müxalif qazetlərdə var idi onların müsahibələri. Məsələ ondadır ki, bu özü mənə maraqlı göründü. Çünki təqribən onların keyfi kök olanda, belə deyək də, yəni göylərlə gedəndə onlar, heç bu qazetə müsahibə verməzdilər bu qazetlərə. Heç çağırsalar dönüb baxmazdılar ki, yaraşdırmazdılar özlərini. Amma indi üst tutublar, çünki cəmiyyətə deyəcək sözləri var. Əlbəttə, bu bilirsiniz nəyin göstəricidir? Bu bir indikatordur. Bu o deməkdir ki, məşhur bir cəmiyyətlər ümumiyyətlə o söz azadlığının boğulduğu cəmiyyətlər, demokratiya ümumiyyətlə problemləri yaşayan cəmiyyətlər, bu fəsadları yaşayıb, hazır təcrübələr var. Xatırlayırsınız məşhur bir keşişin sözünü ki, flankəsi apardılar, mən danışmadım. Flankəsi apardılar, danışmadım. Flankəsi apardılar, danışmadım. Mənim qapımı döyəndə artıq danışacaq bir kimsə qalmamışdı. Biz Avropa cəmiyyətlərinin yaşadığı, ümumiyyətlə inkişaf etmiş cəmiyyətlərin yaşadığı bu problemi yaşayırıq indi. Onlar bunu 50 il əvvəl yaşayıblar, nə bilim, bəlkə də 70 il əvvəl yaşayıblar, ondan sonra böyük müharibələr keçiblər, böyük demokratiya uğrunda böyük fədakarlıqlar ediblər, özlərinə bir söz azadlığı mühiti yaradıblar. Söz azadlığını, demokratiyanı ümumiyyətlə cəmiyyətə hədiyə vermirlər. Vətəndaş onu dişi ilə dırnağı ilə alır. Və bugün elə bir mərhələyə gəlib çatmışıq ki, keşişin qapısını döyürlər, danışmağa bir kimsə yoxdur. Məsələn, kim danışardı? Hüquq müdafiəçiləri danışardı ki, onların əksəriyyəti məhbusdular. Ondan sonra vəkillər danışardı, əgər hüquqi bir müstəvidə savaşları olsaydı. Kim danışacaq? Məsələn, mən prosesin, yəni müsahibəni oxudum, informasiyanı oxudum. Amma Facebook nə danışır, sosial şəbəkə nə danışır, bu barədə xəbərim yoxdur. Gözümdən yayınıb yəqin, amma öz fikrimi deyirəm ki, gözəl-gözəl verilişlər televiziyalardan uzaqlaşdırılanda. Tənqidi verilişlər. Tənqidi verilişlər, elə gözəl veriliş, yəni o obyektiv veriliş, həqiqət verilişi demək istəyirəm. Həqiqəti deyən jurnalistlər. İki özüm qarışıq, təvazökarlıqdan uzaq olsa da. Televiziyadan uzaqlaşanda sizlər heç nə danışmadınız. Söhbət indi bu 2-3 oğlandan getmir. Ümumiyyətlə, indi sıxışdırılan adamlardan, indi sıxışdırılan, bugün sıxışdırılan, yəni bu mərhələyə keçmişik artıq, keşişin qapısı döyülür. Bax, bu mərhələdə danışanlardan söhbət gedir ki, siz onda xoşbaxtıydınız, mutluydunuz. Və heç ağlınıza gəlmirdi bir gün sizin qapınızı döyəcəklər. Sözünüzə qüvvət, mən bir olmuş hadisəni istəyirəm danışım. Buyurun. Bilirsiniz ki, mən burada çalışmamışdan əvvəl Azadlıq Radiosunda çalışırdım və orada bir verilişim var idi. Və mən həmin vaxtları, haradasa bir
2010-cu 2010-2011-ci illərin söhbətini edirəm. Həmin vaxt, həmin teatrının bədii rəhbərini mən verilişə çağırmaq istədim. Və dəfələrlə özünə zəng vurdum. Hər dəfə bir bəhanə, bir bəhanə. Sonda bilirsiniz mənə nə dedi? Mən kariyeramı bitirmək istəmirəm. Çox maraqlı bir örnəkdir. Bəli. Baxın, dediklərimizin elə bil ki, qüvvətdir dediklərimizə. Həqiqətən bunlar belə idilər. Yəni, o zümrə, söhbət yenə fərdlərdən getmir. Həmin zümrə, ümumiyyətlə, onlar həm də ayıq adamlardılar. Bilirdilər kariyerları bitər, amma bilmirdilər ki, günün Bəli birində bitəcək. Bəli bir çərçivələr var idi onlar üçün. Günün birində bitəcək. Gedişatla, bu gedişatla, bu gərdişlə günün birində bitəcək. Vaxtında bunu görmək lazımdır. Biraz iti ağıllı olmaq lazım idi onlara. Onlardan başqa bir şey tələb olunmurdu ki, ağılları biraz iti olaydı və onlar biləydilər ki, gəlir, dalğa gəlir, tsunami gəlir və mütləq mənim də evimi aparacaq. Başqa bir show biznes nümayəndəsi, hələ ki, çünki diqqət çəkən məsələlər budur. Mən istəyirəm ki, cəmiyyətin müzakirə olunan məsələlər barəsində sizin fikirlərinizə alaq. Başqa bir show biznes nümayəndəsi Rəsul Zadi haqqında status yazdığına görə onu efirlərə qadağan qoyublar. Və bu yaxınlarda bir çox mətbuat orqanlarına müsahibə vermişdi və məlum olur ki, adam içini açır və məlum olur ki, bu insan hər bir şeydə, ölkədə baş verən bütün proseslərdən xəbərdar imiş. Sadəcə bugünə qədər, bu vaxta qədər, yəni surmuş. Maraqlı birisi nədir, Mirman xanım? Belə çıxır ki, indi artıq onlar özləri danışmağa başlayırlar. Yəni, nə baş verir? Onlar özləri dərkən, yəni kimləri deyirsiniz? Yəni bu show biznes nümayəndələr. Yəni, bir vaxtlar susan insanlar artıq danışmağa başlayırlar. Yəni, bunu nə baş verir? Bəlkə də onlar, belə adamlar az-az nələrsə deyiblər, ürəklərində nələrsə yaşadıblar. Belə başa düşürəm, bilmirəm nə qədər düzgün yanaşıram məsələyə. Artıq çox ciddi danışıqlar ortada yoxdur. Ciddi söz, yəni ciddi həqiqətlər ortaya çıxardanlar yoxdur. Ona görə onlar görünməyə başlayıblar. Məncə bu da var. Əlbəttə, mütləq olaraq belədir deyə bilmərəm. Sözsüz ki, bir işin min səbəbi olur. Yəqin ki, bu da var. Amma çox təəssüf doğrucu haldır. Əlbəttə, hazırki rejimin Rəsulzadəyə münasibəti tamam başqa bir mövzudur və çox acınacaqlıdır. Danışacaq bu barədə. Amma o da çox təəssüf doğurur ki, o xanəndə yəni belə bir vəziyyətə düşüb. Deyəsən, hələ də eşitdim, mühacirlik dönəminə addımlayır. Hələ bir söhbət, yəni yazmışdı, amma deyirdi ki, hələlik mühacirlik. Hələ düşünür. Hələ düşünür, yəni olsa gedə bilər. Artıq yəni bu fikir var. Onların danışmağı yaxşıdır, yoxsa pisdir? Sıra onlara gəlib çatması yaxşıdır, yoxsa pisdir? Əlbəttə çox pisdir. Yəni çox pisdir. Bayaq dediyim kimi, keşişin qapısı döyülür və onu müdafiə edəcək kimsə qalmayıb. Bu çox pisdir. Bu deməkdir ki, mərhələ-mərhələ biz artıq cəmiyyətlərin yaşadığı mərhələləri yaşayırıq. Bilirsiniz, bu da bir mənalı deyil, pisdir və ya yaxşıdır. Gəlin burada da bir diqqət yetirək. Pis olan odur ki, dediyim kimi mərhələlər gəlib və insanlar susturulur. Amma İşin böyük anlamda işin yaxşı tərəfi var. Böyük anlamda işin yaxşı tərəfi odur ki, əgər artıq keşişin də qapısı döyülürsə, biz artıq bunu terminləşdirək, keşişin də qapısı döyülürsə, demək məsələ çox acınacaqlıdır, vəziyyət sıfıra gəlməkdədir və sıfıra yenəcəksə, deməli, yenidən bir yüksəliş başlayacaq. Yeni bir dirçəliş başlayacaq və artıq bəlkə də bu mənim bəlkə də arzularım, ümidlərim də, amma adətən belə olub. Proses həmişə belə gedib digər cəmiyyətlərdə. Yeni dirçəliş, yeni nəsil, yeni danışanlar, yeni bir hərəkat. Kimlər olacaq yeni danışanlar, Mehriman xanım? Bunlar mı? Bunlar yox. Bunlar yox. Düşünürəm ki, yeni bir tendensiya, yeni bir nəsil, yəni nəsil deyəndə gənclərdən də söhbət getmir. Yeni nəsil deyəndə adətən gənclər. Yeni azadlıq mücahidləri. Düşünürəm ki, belə bir şey, belə bir proses olmalıdır. Tam da dediklərimdə, yəni əmin deyiləm ki, artıq flankəslər danışacaq, flankəslər danışacaq, flankəslər ölüm sükutuna da qərq ola bilər.
Bu heç. Amma bütün hallarda düşünürəm ki, bilirsiniz, cəmiyyəti sona qədər boğmaq mümkün deyil. Cəmiyyəti sona qədər boğmaq mümkün olsaydı, həyat dayanardı. Mütləq o boğulur, lap sonuncu mərhələyə qədər gedib çatandan sonra yenə yeni dalğa başlayır. Bu həyatdır. İnsanların əlində deyil, rejimlərin əlində deyil. Bunun bir yaradanı var, idarə edəni var. Məsələn, insanlıq bir də görürsünüz bir cəmiyyətdə, məsələn, bizim cəmiyyət böhran içindədir. İnsanlıq ölümcül vəziyyətdədir. Amma insanlıq ölümcül vəziyyətdə olmaq o deməkdir ki, sabah bu ölümcül vəziyyətdə olan ölür, bitir. Amma insanlıq bitə bilməz. Ölümcül vəziyyətə baxıya gəlir və yenidən dirçəlir. Mehriban xanım, amma dünyada bir nümunə də var. Hətta adını çəkdiyimiz həmin o teatrın aktyorları ona müraciət belə demişdilər ki, Şimali Koreya deyil Azərbaycan. Şimali Koreya nümunəsi var dünyada. Var. Bu çox acınacaqlı bir nümunədir. Hər cür nümunə var. Deməli, bəlkə də oranın vətəndaşları ən xoşbəxtdirlər. Yəni, özlərindən soruşsaq, özlərini xoşbəxt hesab edirlər. Bilirsiniz, insan şüuru ilə oynamaq yəni mümkündür. İnsan ruhu ilə oynamaq mümkündür. Biz bu dönəmi yaşamışıq. Məsələn, Sovetlər dövründə Sovet rejimi insanların ruhu ilə və genetikası ilə, şüuru ilə oynayırdı. Şeydə də belə bir proses gedir. Baxın, tərs kimi mən son vaxtlar əlimdə bir kitab var, oxudum, onu qutardım. George Orwell. O, deməli, 1984-cü il əsərin adı, bir də Scotney Dvor ikinci əsərin adı. Yəni, orada o Sovet rejiminin, ümumiyyətlə Şimali Koreya kimi rejimlərin cəmiyyəti hansı vəziyyətə saldıqlarından söhbət gedir. İnsanların beynini, şuurunu nə vəziyyətə salmaqdan söhbət gedir. Yəni, insanın öz qatilinə, öz könü köləyə çevirən adamı sevməyinə sevəcək qədər bir yəni, tənəzzülə gətirmək, insanlığı tənəzzülə gətirmək. Yəni, sözüm ondadır ki, belə şeylər, belə rejimlər həmişə olub. Biz bunu yaşamışıq, Şimali Koreyaya yaxın bir rejimdə yaşamışıq. Amma ümid eləyək ki, Azərbaycan Şimali Koreya ola bilməz. Azərbaycan xalqı biraz fərqlidir. Yəni, bu nə şərqdir, nə qərbdir. Qarışıq bir kültürün, həm şərqin, həm qərbin qarışıq bir kültürünün sahibidir. O, bəzi dillər dediyi ki, mən də təkrar edeyim, ilk cümhuriyyət qurmuş ölkələrdir. İlk ideyaların buradan çıxdığı olub. Yəni, çox dünya üçün, bəşəriyyət üçün maraqlı ideyaların. Yəni, mən çox ümidliyəm ki, biz Şimali Koreya ola bilmərik. Burada siz, demokratik cücərtilər olacaq. Siz ümidlisiniz, amma cəmiyyətdə hər hansı bir insanın küçədə, bayırda nəyəsə etiraz etdiyini görmüsünüz mü, Mehriban xanım? Görməmişəm. Görməmişəm. Amma həm də görmüşəm. Baxın, ictimai nəqliyyatda bəzən elə insanlara rast gəlirik ki, onlar elə küçədə heç bir etik normaları fikir vermədən fikirlərini deyirlər. Və etik normalar bir başqa, onu pozmağa mən də tərəfində deyiləm. Amma yəni bu siyasi qorxunu, siyasi təhdidi heç nəzərə almadan öz fikirlərini açıq-açığına deyirlər. Yəni insanlar müdafiə edən olur mu? İnsanlar olur, bəzən olur, bəzən olur. Məsələn, bir neçə il bundan əvvəl ətrafdan etiraz edirdilər hətta. Tənqidi fikirlər deyəndə. Amma son vaxtlar görürəm ki, ətrafda da qoşulurlar. Qoşulurlar. Düzdür, yetkin fikirləri olmur. Çox əsaslı belə fikirləri. Əsaslı fikirləri olmur. Amma hər halda narazı, insanlar narazıdır. Bilirsiniz, sosial narazılıqlar əsasən çoxdur da. İşsizlikdir, pensiyalar azdır, maaş yoxdur, təhsil çox bahadır, səhiyyə keyfiyyətsizdir. Bax, bütün bunlarla bağlı insanların qəlbi ümumiyyətlə narazılıq və qəm-qüssə ilə doludur. Üzlərdə yazılıb qüssələr. Mehriban xanım, bayaq danışanda dediniz ki, ciddi adamlar artıq yoxdur. Yəni, kənara çəkiliblər, belə başa düşdüm də. Bax, onlar yoxdur. Amma əvəzində yeni-yeni adamlar, etiraz edənlər, sizin dediyiniz kimi marşrutda və yaxud da ki, sosial şəbəkələrdə və yaxud da ki, elə həmişə hər şeydən razı olan mətiyyələr söyləyən insanlar indi etiraz etməyə başlayıblar, onlar ortalığa çıxmağa başlayıblar. Amma əvəzində, bax, sizin dediyiniz kimi ciddi adamlar kənara çəkilib. Misal üçün, müxalifət və vətəndaş cəmiyyətinin fəal üzvləri, hansı ki, yaxın keçmişdə
bir xeyli etiraz aksiyaları keçirirdilər, etirazlar edirdilər, hər bir şeylə bağlı mövqe qoyurdular ortalığa, məsələləri çözməyə çalışırdılar. Bunlar artıq demək olar ki, yoxdur və yaxud da ki, suskunluq halındadır, yəqin ki, razılaşarsınız. Sizin cəbhədaşlarınızdan da söhbət gedir. Niyə belədir, Mehriban xanım? Bilirsiniz, bunun çox təbii səbəbləri var. Baxın, görün, nə qədər həbslər var. Bir söz var, deyir, kimdən öyrəndin? Deyir, gözə çıxan qardaşımdan. Bu qədər həbslər var, bu qədər işdən çıxarılmalar var. Deməli, Azərbaycanda 23 illik, 93-cü ildən bu tərəfə, 23 illik bir proses, yəni azad cəmiyyəti, demokratiyanı, söz azadlığını, hətta qanunvericiliyə qədər bütün bu amilləri məhv edən bir rejim var. Rejimlər bilirsiniz necə işləyir. Onlar addım-addım gəlirlər. Onların strategiyaları, ciddi strategiyaları və taktikaları var. Əllərində böyük resurs var, dövlət resursları var. Vətəndaş isə yalnızdır. Vətəndaş dövlətin qarşısında çox acizdir. Dövlətə qarşı heç nə eləyə bilmir. Dövlət öz nəhəng resursları ilə gəlir onun üstünə. Siz təsəvvür edin ki, baxın, mən bayaq o əsərdən... Amma bunu vətəndaş haqqında deyirsiniz. Amma hakimiyyətə gəlmək iddiasında olan hansısa bir müxalifət partiyası haqqında bunu demək olmaz yəqin ki. Zəifdirlər demək olmaz onlara yəqin ki. Niyə ki? Axı, onların iddiası var. Onlar özlərini zəif göstərməməlidirlər. Onların iddiası, axı, onların gücü də vətəndaşdadır. Onların gücü ictimai gücdədir. İctimai güc zəiflədisə, partiyada nə qalacaq? Partiyada insanların ailələri var, övladları var. Təsəvvür edin, müxalifətdə olan bir adam ümumiyyətlə lazımsız və sevilməyən bir adamdır bizim cəmiyyət üçün. Fikir verin. Deməli, müxalifətdə olan bir sıray və partiya üzvünün ekonomik durumu sıfırdadır. Yoxsul adam kimə lazımdır? Heç kəsin işi keçmir, heç kəsə kömək eləyə bilmir, heç kəsə borc verə bilmir, heç kəsi axşam yeməyinə dəvət eləyə bilmir, heç kəsə hədiyə ala bilmir. Lazımsız bir adamdır. Və üstə gəl, qohumların ətrafında, qohumların içərisində ümumiyyətlə sevilməyən bir adamdır. Niyə? Əgər o biraz da populyardırsa, biraz da partiya funksiyoneridirsə, biraz da məşhurdursa, təsəvvür edin, o hansı toyda olacaqsa, o adamlara zərər gətirəcək. O hansı yasda olacaqsa, o adamlara zərər gətirəcək. Bütün bunları rejim qurub, təsəvvür edin. Sual verəcəklər ki, bu sənin nəyindir? Sənin qohumundur. İmtina məktubu yaz ondan. İmtina eləməyəcəksənsə, səni işdən atacaq. Amma rejim qurub. Rejim bunların hamısını qurub. Deyirsiniz. Bəli. Amma deməli, həmin o müxalifətdə olanlar da bununla razılaşıb. Yəni, kimin üçünsə ağlayanda başqası üçün də ağlamaq lazımdır misalı. Yəni, onlar razılaşmasaydılar, onlar daim mübarizə aparsaydılar, onların çızdıqları yolu getməsəydilər, yəqin ki, onlar özləri o vəziyyəti gəlib çıxmazdılar, Mehriban xanım. Siz haqsız deyilsiniz, sizin dediklərinizdə bir həqiqət var. Amma məsələ ondadır ki, burada müxalifət partiyaları, yəni partiyalardan, siyasi partiyalardan və güc mərkəzdə olan, adı bəlli olan partiyalardan, 2-3 partiyadan söhbət gedə bilər. Onların da məsələ odur ki, onları qınayaq, tənqid eləyək. Əlbəttə, biz tənqidə yanaşmalıyıq və heç kimi müdafiə eləmədən hər kəsin xatasını deməliyik üzünə, ictimai şəkildə. Amma məsələ ondadır ki, daha çox günahkar partiya üzvü olmayan, ictimai proseslərdə iştirak eləməyən, proseslərə biganə qalan, qanunlara biganə qalan, qanunlara əlavə və dəyişikliklərə biganə qalan sıravi vətəndaşdır. Siz təsəvvür eləyin ki, qanun, məsələn, mülkiyyət hüququ haqqında qanun qəbul olunub. Bu qanuna axırıncı, məsələn, 10 ildə 50 dəfə əlavə dəyişikliklər edilib. Bütün əlavə və dəyişikliklər insanın, vətəndaşın ziyanınadır. Vətəndaşın hüquqlarını, azadlıqlarını, imkanlarını sıxışdırır. Baxın, məsələn, tutaq ki, bir ictimai sima Facebook səhifəsində yazır və yaxud
bir müsahibə verir ki, bu vətəndaşın ziyanlıdır. Bu qanun tutaq ki, müzakirə olunur və bir aydan sonra qəbul olunacaq. Biz hamımız mülkiyyətçiyik. Ən azı hamımızın əlində bir dənə tapu var. Evimizin olması haqqında. Hamımızın olmasa da bir əhalinin 70%-nin əlində mülkiyyət sənədi var. Heç birimiz bundan maraqlanmırıq. Heç birimiz etiraz eləmirik. Hıqq eləmirik. Səsimiz çıxmır. Və gəlir həmin məsələ parlamentdə qəbul olunur. Üstündən 6 ay keçir bizim xəbərimiz, yaxud evimizi alıb satanda, yaxud bu işlə bağlı bir işimiz olanda xəbərimiz olur ki, filan hüquqlarımız da məhdudlaşıb. Baxın, vətəndaş biganəliyi. Bu siyasi partiyalar kimi lider kimdən liderdir? Ətrafı ilə, çevrəsi ilə, vətəndaşın gücü ilə, ictimai gücü ilə. Əgər ictimai güc bu qədər zəifdirsə, vətəndaş bu qədər laqeyddirsə öz problemlərinə, onda partiya nə edə bilər? Siz təsəvvür eləyin ki, qiymətlərin bağlaşması ilə, tarif şurasının qərarı ilə bağlı miting keçirilir, bir adam ora gəlmir. O adamlar ki, biz hər gün gedib bazardan çörək alırıq. Bəlkə bu insanların müxalifətə inamından inamı yoxdur. Bilirsiniz, müxalifətə inam... Artıq, yəni, yox ediblər o inamı. Bilirsiniz, müxalifətə inam yoxdur, dəbdə olan bir sözdür. Bu söz virusdur. Bunu virus kimi salıblar ortaya. Gəlin belə deyək, Mehriban xanım. Vaxtı ilə müxalifət azadlıq meydanını toplaya bilirdi və günlərlə orada insanları saxlaya bilirdi. Meydan hərəkatı. Bir qədər keçdi, zaman dəyişdi, insanlar dəyişdi. Müxalifət qəbələ meydanını. Qələbə. Özür istəyirəm. Qələbə meydanını. Yığa bilirdi insanları. Ucu-bucağı görünmürdü. Talım ki, o kiçik meydanda insanların. Amma bir qədər sonra adicə bir, kiçik bir stadionun, məktəb stadionun boyda olan bir stadionun, bəli, onun üçdə biri qədər adam toplaya bilmir. Baxın, bunun bütün günahını partiyaların üzərinə atmaq düşünürəm düzgün. Əlbəttə, yanaşmalar, yəni klasik yanaşmalar var. Belə bir deyim var ki, problemin 5%-i xalqda olur, 95%-i liderdə olur. Bu bir yanaşmadır, bu klasik bir yanaşmadır. Belə bir yanaşma da var ki, cəmiyyət əgər öz problemlərinə biganə edirsə, lider nə eləsin? Onun da gücü ancaq olmadır. Amma lider onlarla razılaşmaya bilər. Lider onlarla da mübarizə apara bilər. Lider vətəndaşlara da müxalifətçilik edə bilər. Yəni, onları da qarşı çıxa bilər. Bir misal da deyim. Günəşli yatağında baş verən faciə zamanı, haradasa 5-10 günün söhbətini edirəm mən sizə. Ölkənin aparıcı müxalifət partiyalarının birində, hansı ki, Nardaran hadisələrindən bir həftə sonra baş verib bu günəşli yatağında baş verən faciə, şahmat turniri gedirdi Mehriban xanım. Və partiya lideri də tutmuş, digərləri də o şahmat turnirində iştirak edirdilər. Başqa bir partiyanın sədri, lideri deyək, hansı ki, o da xalq hərəkatının, ...dan çıxmış adamlardan biridir. O isə öz posterlərini paylaşırdı Facebookda kitab təqdimatı üçün. Bu biganəliyi indi siz vətəndaşların mı üstündə atacaqsınız, yoxsa liderlər özləri də getdikcə biganələşiblər? Bilirsiniz, mən elə gəlir ki, Amran bəy, siz də mümkün olanı deyirsiniz. Mümkün olma, deyə bilmədiyinizi deyə bilmir, demirsiniz. O şeyi deyirsiniz ki, onu bugün demək mümkündür. Məsələn, neçə illərdir, uzun illərdir, 15 ildir, 20 ildir, bütün televiziyalar, bütün radiolar, bütün müxalifə olmayanda, müxalif qəzet də qalmadı. Bütün qəzetlər, yəni əgər MTN 50 dənə sayt açırsa, bütün bu media günahın müxalif liderlərdə və müxalifətdə olduğunu deyir. Əgər ölkədən 95 milyard uğurlanırsa ildə, burada günahkar müxalifət liderləridir. Əgər bu boyda tənəzzül varsa, pulumuz bu boyda manat batırsa, günah onlardadır. Qarabağ ala bilmiriksə, günah onlardadır. Nə bilim, daha nə tənəzzüllər varsa cəmiyyətdə, mənəvi bir tənəzzül var, yenə günah onlardadır. Biz artıq 20 ildə onları belə o üzünə, bu üzünə tənqid eləmişik, ayağımızın altına salıb tapdalamışıq. Canları qalmayıb. Bəlkə umduğun yerdən küsərlər burada deyirlər, Mehriban xanım. Yox, təsəvvür edin ki, umman yerdən küsərlər, o düzdür. Amma umman yerdən də oturub boş-boş ummağa nə var? Sən özün bir dənə prosesdə, ay vətəndaş,
Sən özün, sənin marağında olan bir prosesdə iştirak eləmirsənsə, sən hansı hüquqla partiyaları tənqid edirsən? Partiyanın en qədər qüsurları var. Bayaq dediyim kimi, baxın o liderlərimizin özlərinin qüsurları var, problemləri var. Mən bu barədə dəfələrlə müsahibə vermişəm və demişəm ki, liderlərimizin ən böyük, lider bilirsiniz nə ilə liderdir? Çox bu belə hər tərəfli bir məsələdir. Həm elmi ilə, biliyi ilə, gücü ilə və ruhu ilə. Ruhu ilə. Liderin qəlbi olmasa, onun qəlbinə milyonlar yerləşməsə, o hər kəsi sevə bilməsə, o lider ola bilmir. Bir dən balaca dəstənin başında dayanır. Dəstə başı olur, manga başı olur. Baxın, mən bir müsahibimdə də demişəm, bizim liderlərin şəfqət əskikliyi var. Bir-birlərini yedilər, dağıtdılar. Bir-birlərini məhv elədilər. Güc birlikdədir fəlsəfəsini anlayamağa gücü olmadı. Əgər güc birlikdədir fəlsəfəsini anlamağa gücü yoxdursa bir liderin, o necə lider ola bilər? Bizim gözümüzün qarşısında elçi bir örnəyi var. O bilirdi, o güc birlikdədir. El bir olsa dağ oynadar yerindən bu milli fəlsəfənin çəkisini bilirdi. Amma biz bunu şüar kimi bilirik. Oradan o tərəfə keçmirik. Bax, bütün dediklərinizdə həqiqət var və mən Facebookda baxdım da insanlar dişi dağlayanda az qala müxalifəti günahlandırır. Bu, belə bir şey var ölkədə. Artıq bu beyinlərlə oynayıblar. Beyinlərlə, şuurlarla oynayıblar. Amma mən məsələm istəyərdim ki, siz bu indiyə qədər 20 dəfə deyilmiş, 20 ildir deyilmiş bu sözləri deməyəsiniz. Yeni başqa bir baxışla baxasınız. Səbəb nədədir? Siz təsəvvür edin, mən AzTV-də işləyəndə 99-a qədər orada işləmişəm. Təsəvvür edin, orada belə bir dönəm var idi. Hər kəsi çıxardırlar, yəni bəlli tanınan yəni, jurnalistlər, aparıcıları. O deyir, yaxud da bütün vətəndaşı falanı, o deyirdi ki, ötən hakimiyyət necə səliştəsiz idi, elçi bəy hakimiyyəti, onlar çox səliştəsiz idi, onlar çox pis idi. Baxın, beyinlər bu şəkildə yıxanıb, beyinlər bu şəkildə dediyim kimi şuurla və qəlblərlə oynanılıb. Yeni bir düşüncə aşılanıb insanlara. 20 il zarafat deyil və bu 20 ildə rejimin əlində nəhəng resurslar olub. Hətta insanı meymuna çevirəcək qədər resurslar olub bunların. Və çeviriblər də müəyyən qədər. Bu səviyyəyə gətirib çıxardıblar cəmiyyəti, oynayıblar cəmiyyətlə. Amma artıq bu dönəm keçib. Mən elə gəlir ki, boynumuzda böyük məsuliyyət var. Mənim də, sizin də və bizim kimi düşünən insanları. Biz yeni söz deməliyik cəmiyyətə. Liderlər tənqid elədik, olanımız budur da. Kim, nə var? Bax, olanımız xalq, ana xalq. Elçi bəy demiş, Fransadan əhali gətirməyəcəkdir. Fransadan əhali. Anamız, bu anamız, xalq, vətən, bunları doğub. Buna gücü çatıb. Bir də bizə nə vaxt bir böyük lider doğacaq, Rəsulzadədən, Elçi bəydən sonra, onu da Allah bilir, biz bilmirik. Bax, bu vəziyyətdə, bu olanımızla biz hansı yerlərə toxunmalıyıq, hansı nöqtələrə əl atmalıyıq, nələri diqqətə çəkməliyik. Bir fürsətdir bu verilişlər. Bilirsiniz ki, fürsətlər bağlanıb, bu da bağlanacaq bir gün. Pis proqnoza görə qüsura baxmayın. Amma deyir, gözü çıxan qardaşımız var da. Yəni, biz nəsə yeni bir şeydir. O nəyin olduğu, nə olduğunu mən bilmirəm. Ha, Kamran Bey, birdən elə bilərsiniz ki, mən onu bilirəm. Siz bilmirsiniz, mən bilirəm. Xeyr, mən onu bilmirəm. Mən onu birlikdə düşünürəm. Düşünürəm ki, biz birlikdə onu axtarmalıyıq. Liderin də tənqidini, partiyaların tənqidini, partiyalar tənəzzüldədir. Bir mənalı. Bitti. Qoyaq onları bir kənara. Rejim də budur. Xalq da budur. Bu üç tərəf. Bax, biz burada nələr axtarmalıyıq, neyin əməliyik, neyin əməliyik ki, insanlar həqiqi söz eşitsin, düşünsün, insanlar düşünsün, öz vətənini düşünsün. Biz çox çağırışıq edirik, rejimə də çağırış edirik, məmurlara da çağırış edirik. Bax, dünən milyonlarınız var idi, bugün türmədəsiniz, dərmanlarınızı içə bilmirsiniz, evdən sizə yemək verə bilmirlər, vermirlər. Bu, bugün kabinetdə oturanlara da çatacaq. Siz keşişlərin də qapısını döyəcəklər. Eləməyin belə. Övladlarınıza yazığınız gəlsin. Mirbaxan, müxalifət və liderlər haqqında çox uzun-uzad danışdıq. Digər məsələlərə o qədər də vaxtımız qalmayıb, çox qısa bir vaxtımız qalıb. Son günlərin müzakirə mövzularından biri olan
Türk-Rus qarşıdurmasında Azərbaycanın tutacağı mövqeydir. Bir fəallıq var. Xüsusən parlamentdə oturan Rus tərəfdarlar bir fəallıq göstərirlər. Bəziləri deyəndə elə deyim var ki, biz Türk deyilik deyən var. Türkiyə işğalçıdır. Yenə demək olar ki, eyni imzadır. Yəni bunlara cavab reaksiya verən yoxdur. Bilirsiniz, sosial şəbəkədə bunlara çox ciddi şəkildə cavablar verilir. Hətta həddlər daşılır, bəzən nə bilim söylürlər, nə edirlər. Yəni bunlar hamısı normal insanlıq halıdır. Da biri ağıllı olur, biri dəli olur, biri ağıllı ifadə edir, biri dəlicə ifadə edir. Hər ənin bir tutumu var. Mən də düşünürəm ki, bu adamları hakimiyyətdə olan Rus işğalçının uşaqları var. Onlar bu adamları gətirib oturdublar parlamentdə. Onlar kimdir görürsünüz də, onların parlamentə girəcək gücü var idi və yaxud seçki var bu ölkədə. Onları məhz ondan ötürü gəlib oturublar ki, onlar danışsınlar. Onlar da danışırlar. Gəh Elçi Bey'dən danışırlar, gəh Rəsulzadədən danışırlar, gəh nə bilim. Mən bir statusumda yazmışdım, Rusun, Farsın hansın uşaqları? Almanya'da hansın uşaqları var? Bəzən onlar Elçi Bey'e daş atırlar. Yəni bunlar əslində Azərbaycan türkülüyü ilə, Azərbaycan türklüyü ilə savaşırlar. Azərbaycan demokratiyası ilə savaşırlar, Azərbaycan dövlətçiliyi ilə savaşırlar. Yəni bu ünsürlər cəmiyyətimizdə var. Amma məni bir şey sevindirdi və öz halımız xoşuma gəldi. Bu Türkiyə-Rusiya məsələsi olanda, Türkiyə yəni haqlı olaraq o işğalçı uçağı vurub yerə salanda insan, cəmiyyətin sözü. Siz təsəvvür edin, milyonlara qarşı 4 nəfər danışdı. İndi bu rəqəmlər də nisbidir də tutaq ki. Bəli. Milyonlar dedi ki, Türkiyə haqlıdır. Heç Türkiyənin özündə bu qədər Türkiyəni haqlı çıxardan olmadı ki, nəinki Azərbaycanda. Bu bir Türk kimliyidir danışır. Kim deyir ki, mən Türk deyiləm? Yəqin o Türk deyil. Mən ona nə deyə bilərəm? Amma mənim milli kimliyimlə işi olmasın. Mən özüm kim olduğumu bilirəm. Yəni, milli kimliyim mənə məlumdur. Sən bəlkə rus ağzı ilə danışsan, məsələn, fikir verin, Rəsulzadəni hörmətsiz eləyən adam keçib oturub parlamentdə birinci sırada. Bəli. Bu onun yeri deyil, bu onun sahibinin yeridir. O cəmiyyətə əzələ göstərir. Deyir ki, gördünüz, bax, mən hardayam. Amma təqsib olundu Mirvan xanım. Yəni, və sonra da onu sübut edəcək faktlar təksib, ortalığa çıxmadı. Yox, təqsib olunmadı. Təsəvvür eləyin ki, o müsahibəni alan, bunu deyirlər, faktlar ortalığa çıxmadı, mən də təəccüblənirəm. Bəli, fakt ortalığa çıxmadı. O müsahibəni alan xanım müsahibə verdi, bir-bir dən-dən dedi ki, bunu dedi, bunu dedi, bunu dedi, flankəs bunu dedi, o bunu dedi. Hamısını dedi və dedi ki, audio kasetlə əlimdədir. Bundan artıq nə olmalıdır? Amma əlimdədir. Əlimdədir. Mənim üçün maraqlıdır. Mən o audio səsə qulaq asmaq istəyirəm. İndi onu mən dəqiqliyinə bilmək istəyirəm ki, doğrudan mı o deputat o söz deyil? Bax, bilmək istəyirəm. Bəlkə şəhərliyirlər. Gəncdir. Bilmək olmaz, Mirvan xanım. Bəlkə şəhər atırlar onun üstünə. Bəlkə kimsə vurmaq istəyir onu da. Vurmaqlar son vaxtlar çoxalıb bilirsiniz. Mən düşünürəm ki, əgər həmin xanım, hadisənin iştirakçısı, müsahibə verir və deyir ki, hər şey olduğu kimi açıq-aşkar danışırsa, demək onun əlində əsaslar var. Əgər kimi maraqlandırırsa, məsələn, artıq bu bir istintaq mövzusuna çevriləcəksə, onda kaset orada olacaq. Düzdür, məsələn, ola bilər ki, şeyə qoymaq olar, YouTube-da və yaxud Facebook-da o lenti qoymaq olar, o başqa məsələdir. Amma mənim üçün həmin o qadının, həmin o müsahibə alan xanımın dedikləri bir faktdır. Təksib olunmaz bir, çox maraqlı müsahibə idi, bilmirəm, rast gəldiniz, gəlmədiniz. Hər anını təsvir elədi ki, bu hadisə necə oldu. Bu faktdır. Bundan o tərəfi yoxdur ki, bundan o tərəfi nə olacaq? Məsələ istintaqa gedirsə, əlbəttə, istintaqa artıq video şey olmalıdır, təqdim olunmalıdır. O ki, qaldı, məsələn, belə bir söz var, qazetlə nə bilim, filan kəs anlaşdı, qazetlə nə bilim nə. Bunun da, bu da söz söhbətdir. Yəni, anlaşıblarsa, onda qoy, nə bilim, bir ictimai tələb olsun, yoxsa nə olsun ki, videonu çıxar düzə. Görüm, anlaşmışsan, yoxsa anlaşmamışsan. Mən elə gəlir, bunu da kimlərsə istəməlidir. Bunu da hansı gənclik təşkilatları istəməlidir. Elçi bəylə, Rəsulzadə ilə bağlı təşkilatlar istəməlidir. Rəsulzadənin nəvəsi istəməlidir. Videonu, audionu görmək istəyirəm. Amma mənim üçün, şəxsən vətəndaş olaraq, mənim üçün
artıq faktlar var. Çünki jurnalistin ciddi bir müsahibəsi var idi. Həm də görünürdü ki, jurnalist ciddi bir jurnalistdir. Və onun bütün dedikləri mənim üçün bir faktdır, həqiqətdir. Təşəkkür edirəm, Mehriban xanım. Çox təəssüf ki, vaxt yekunlaşır. Mən istəyərdim, söhbəti uzadım. Çünki hələ ürəyimdə suallar çox idi sizə veriləsi. Yaxın zamanlarda bir daha görüşmək ümidi ilə deyirəm sizə. Təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm, sizə də uğur arzulayıram. Qonağımız publisist, yazar, Vətəndaş Cəmiyyətinin fəal üzvlərindən olan Mehriban Vəzir idi. Görüşmək ümidi ilə, salamat qalın.